Herkese salam. Bu gün də sizlerle çox gözəl bir jöley resepti paylaşacağam. Xarputdan hazırlanan jöleyini peçeniyanın içində resept kimi paylaşmışdım, amma düşündüm ki, ayrıca paylaşsam daha gözəl olar. Görürsüz ki, görüntüsündən də nə gözəl görünür. Çox gözəldir. Alma jöleylərdən qətiyyən fərqlənmir. Yəni alma jöleyləri də düzdür. Bitki tərkibliisi var. Yəni haram olmayanı var, amma mən yenə də tərtdi etmirəm, necə deyirlər? Yəni özüm evdə hazırlaya bilirəmsə, onu almıram. Sizlərə də məsləhət görmürəm. Yəni siz 1-2 dəfə bu jeleydən hazırlasaz, əmin olun ki, çox gözəl ə, alınacaq və bə qetdikcə əliniz öyrəşəcək. Siz daha gözəl, mükəmməl şəkildə jeley hazırladığınızı görəcəksiz inşallah. İndi isə başlayaq jeleyimizi hazırlamağa. Videoya keçməzdən öncə kanalıma abunə olmağa, dəstək olmağı unutmayın. Dəstəyiniz mənim üçün çox vacibdir. Qazana bir stəkandan iki barmaq əskik xarç tutuya əlavə etdim. Su əlavə edirəm. Bir stəkan suyun yarısını saxlamışam. İçərisinə 3 dolu tępələmə gördüyünüz kimi tępələmə nişastə qşığı nisast əlavə edirəm. Bu nüansa diqqət edin. Nişastası az olanda jelə yaxşı alınmır ya heç almuram ümumiyyətlə. Ona görə nişastaya diqqət edim. Mən kartof nişastası istifadə edirəm. Qarğıdağla nişastası istifadə edə bilərsiniz, fərqi yoxdur. Nişastanı mütləq suyun içərisində çox gözəl açmaq lazımdır, mütləq. E, yenə də əlavə su əlavə etdim. Nəyə görə? Çünki mən gözəyə yar etdiyimə görə düşündüm ki, mənə bu qədər e, jeli bəs etməz hazırlayacağam resept üçün. Ona görə əlavə etdim. 6 dolu xörək qaşığı şəkər tozu əlavə etdim. Şirinliyi çox gözəl idi. Yenə də istəsəz 1 xörək qaşığı artıra bilərsiz. Gördüyünüz kimi, çırpma telli vasitəsi ilə ocağın üzərinə qoymadan çox gözəl qarışdırıram. 1 dəqiqə kimi. Sonra low modda, nə gör, nə aşağı qoddan. Normal low modda qarışdırırıq. 5-6 dəqiqədən sonra qatılaşdığını görəcəksiniz. Mütləq elinizə saxlamadan qarışdırırsınız. Bu nüansa da diqqət edin, əlinizə saxlamamalısınız. Təxminən 6-7 dəqiqə sonra qatlaşdığını görəcəksiniz. Onu da qeyd etdim ki, jeleynin tərkibinin az və ya çox olmasına aslı olaraq jeli tez və ya gec qatlaşa bilər. Məsələn, balaca bir tavada çox az bir tərkiblə jeli hazırlasanız, o tez başa gələcək, çünki azdır bu məhlul. Amma belə bir Çox məhlul, normal, yəni böyük bir tort üçün də deyil, normal bir tort üçün və ya hər hansı bir başqa şirniyyat üçün bəs edir, yəni normal bir məhluldur, az deyil. Ona görə də get hazırlanın. Yəni ona görə 6-7 dəqiqədən sonra hələ qatılaşmağa başlayır. 1, 2, 3 dəqiqədə köpüklənəndən sonra qarışdırırıq. Gördüyünüz kimi qatılaşıb köpüklənir. Amma yenə də hələ, o demək deyil ki, tam hazırdır. Hər tərəfindən şəffaf köpüklər çıxır və qaşıqdan düşdükdə özü Çox sərbəst şəkildə donaraq düşür, yəni göstərdim orda videoda. Artıq jeli hazır oldu. Başqa bir qab əlavə edirik. Ona görə ki, jeli enli qazanda və ya qabda tez donur, tez soyuyur. Bizə də lazımdır ki, yavaş-yavaş formasını ala-ala soyusun. Ona görə gedib-gəlib qarışdıra-qarışdıra ilk istiliyinin çıxmağını gözləyirik. Burda isə sizə tavanın dibində heç bir dəqiqə belə keçməmiş məhlulun necə qatılaşdığını göstərirəm. Artıq tam jeley formasındadır. Çünki az qalıb qazanın dibində və o tez qatılaşır. Burda isə qab dar qabdır və keç qatılaşır və biz onu ilk buxarı çıxarda çıxarda, ilk istiliyi çıxarda çıxarda qatılığını daha da artırmış oluruq. Jeliyə da dadlı olsun deyə, dadı gözəl, daha da gözəl olsun deyə mən ekstrakt əlavə edirəm. Ekstrakt tapa bilməyənlər, yəni ekstrakt olmayanlar vanilin də əlavə edə bilər. Çox gözəl dadı olur vanilinlə də. Qarışdırıram. Mən e, jeleyin soyumasını gözləyərkən hetrözümü saxlaya bilmirəm. Çoxlu videoları, şəkillər çəkirəm. Həqiqətən də çox gözəl görünür. Yəni əgər bu gözəlliyi evdə özümüz hazırlaya biliriksə, niyə də almalıyıq? Çünki alınma birinci növbədə kimyəvi tərkib olur, nə qədər təbii desələr də. Ümumiyyətlə alınma hər şeyə aiddir bu. Amma əgər evdə özümüz gözəl hazırlaya biliriksə, baxın necə gözəl gülsək kimi görünür. Əgər işimizə yarayırsa bu resept, istədiyimiz dadı, göründünü ala biliriksə, niyə də evdə özümüz hazırlamayaq? Ana görə də mən artıq illərdir ki, alınma ilə istifadə etmirəm. Açığı bir dəfə istifadə etmişəm və qətiyən dadını bəyənməmişəm. Belə baxanda, yəni alınma daha asan başa gəlir. Əziyyətsiz pulansız, amma mən yenə də özəllərlərimlə hazırlamağı xoşlayıram. O görüntünü çox sevirəm. Özüm edəndə, onu alandıranda mənə çox xoş olur. İnşallah sizlər də hazırlayın, bəyənəcəyinizə tam əminəm. Əgər videolarımı, reseptlərimi bəyənirsinizsə, kanalıma abunə olmağı, dəstək olmağı unutmayın. Bu sözü elə belə söz xətirinə demirəm, həqiqətən də dəstəyinizə çox ehtiyacım var. Əgər videolarımdan həqiqətən də yararlanırsınızsa, bir abunəliyi də mənə çox görməyin. Yeni-yeni videolarımı, reseptlərimi qaçırmamaq üçün elə indici abunə olun və zəng qov işarəsini aktivləşdirin ki, mən yeni videolar yükləyərkən sizlərə ilk bildiriş gəlsin. Hələlik, Allah həmanət olsun.